Mən Füzuli rayon qaçqını Xankişiyeva Aynurə. Müraciət edirəm Azərbaycanın vitse prezidenti Mehriban Arif qızı Əliyevaya. Sizdən xahiş edirəm Mehriban xanım, bizə yardım eləyəsiniz. İki evladım var, özüm tək qadınam, bir evdə yaşayıram, imkanım yoxdur. İki uşağım var, baxa bilmirəm, anam var, xəstə anam var, şəkər xəstəsi. Mən bugünkü gün öz təşəkkürümü bildirirəm ölkəmizin prezidenti İlham Əliyev və onun xanımı Mehriban Əliyevaya öz təşəkkürümü bildirirəm. Mehriban xanım, təşəkkür edirəm sizə. Bizə dəstək oldunuz. Qaçqınlar və məcburi köçkünlərin adından sizə çox sağ olun deyirəm. Təşəkkür edirəm. Bugünkü gündə bu ölkəmizə gəlmiş bəladan bizim yanımızda olduğumuzu hiss etdik.